Hər vaxtınız xeyir Samirə. Artıq məlum olduğu kimi bugün Rusiya prezidentinin federal məclisə müraciəti baş tutdu və 1 saat 45 dəqiqə ərzində yayımlanan müraciəti Rusiya telekanalları ilə yanaşı bir sıra dünya telekanalları da canlı yayımlayırdı. Sözsüz ki, müraciətin əsas və böyük hissəsi Ukraynadakı xüsusi hərbi əməliyyatla bağlı oldu. Putin qeyd etdi ki, Rusiya qərblə konstruktiv dialoqa açıqdır və uzun illər təhlükəsizlik sistemi üzərində birgə işləməyi təklif edib. Lakin Qərb Ukraynanı böyük müharibəyə hazırlayırdı və bugün bunu etiraf etdi. Samirə, Rusiya lideri qeyd etdi ki, müharibəni başlayan Qərb olub və Rusiya onu dayandırmaq üçün güc tədbiq edir. Bütün Rusiya xalqına da təşəkkür edən Vladimir Putin 24-cü ildə keçiriləcək prezident seçkilərinin ciddi qanunlara uyğun bütün demokratik prosedurlara riayət olunmaqla keçiriləcəyini də vurğuladı. Putin ali təhsildə ciddi dəyişikliklərin vaxtı çatdığını da qeyd etdi və bildirdi ki, Sovet təhsil sistemi ilə müasir təcrübənin sintezi lazımdır. Federal Məclisə müraciətində Vladimir Putin bildirdi ki, Rusiya strateji hücum silahlarının azaldılması müqaviləsində iştirakını dayandırır. Yəni, müqavilədən çıxmır, sadəcə olaraq iştirakını dayandırır. Onun sözlərinə görə, Vaşinqton nüvə silahını təbii sınağı haqqında düşünür və Amerika bunu ilk etsə, Rusiya Müdafiə Nazirliyi və Rosatom Rusiyanın nüvə silahını sınaqdan keçirməyə hazır olduğunu tam təmin etməlidir. Həlak olmuş əsgər və veteranların ailələrinə yardım üçün xüsusi fondun yaradılmasından, ölkədəki iqtisadi və sosial siyasətdən də danışan Putin sonda "haqq bizim tərəfimizdədir" sözləri ilə müraciətini başa çatdırdı.